Mən kitablarımı yaratmazdan öncə kitablarım məni yaratdılar. Michel de Montaigne. Bütün hadisələr, yaşantılar, ilk baxışdan önəmsiz görünən bir fikir, söz belə beynimizdə müəyyən izlər buraxır. Bu izlərdən heç izi tozu qalmadan silinib gedənlər də olur, tədricən dərinləşib yeni-yeni cığırlar, yollar açanlar da. Təkrarlardan ibarət gündəlik yaşam ritmində bu cür cığırların öz-özünə açılacağını gözləmək sadəlövhlük olar. Konfor sonrası nə qədər arxayınlıq, rahatlıq duyğusu yaratsa da, oradan çıxmadan zehnimizdə fərqli-fərqli izlər formalaşdıra, həmin izləri cığırlara, yollara çevirə bilmərik. Kitab tək informasiya mənbəyi, müəyyən mövzuda məlumat toplamaq üçün vasitə deyil. Kitab həm də mənəvi estetik zövq verən, fərdi inkişafda lokomotiv rolunu oynayıb öyrənməyi öyrədən, dünya ilə tanışlıq yaradıb həyata baxış bucağını genişləndirən, beyində məlumatların filtrlənməsi mexanizmini təkmilləşdirən, nəzərdən qaçan məqamlara diqqət çəkən, cürbəcür ideyalar doğuran, empatiya hissini gücləndirən, özündə elmə, sənətə, insanlığa sevgini ehtiva edən zehni qidadır. Mütaliə vərdiş halını alıb yaşam tərzinə çevrilmədikcə, bu qidanın da dəyəri, əhəmiyyəti anlaşılmaz. Hər kəsin sutka ərzində müəyyən müddət, bir çoxlarının isə saatlarla vaxtı olur ki, onu istədiyi kimi xəzləsin. Zamanı qısa müddətli, anlıq zövqlərə, əyləncələrə də sərf etmək olar, uzaq perspektivə yönələn beyində yeni-yeni neyron şəbəkələrinin, düşüncə axınlarının yaranmasına təkan verən məşğuliyyətlərə də, cümlələrdən, sözlərdən, onların yaratdığı emosiyalardan yaxşı şuurun dərinliklərinə nə nüfuz edə bilər ki, məhz oxuyub öyrəndiklərimiz vaxtaşırı yaddaşın alt qatlarından üzə çıxıb, attığımız addımlarda, verdiyimiz qərarlarda kömək olur. İllər əvvəl oxuduqlarımız bugünə, bugün oxuduqlarımız isə sabaha açılan yoldur. Sadə məntiqə görə, heç kəs özünü dünyanın ən ağıllı, bilikli, təcrübəli adamı saya bilməz. İstənilən sahədə bizdən qat-qat savadlı, bacarıqlı, səriştəli insanlar var. Onlar aylarla, illərlə zəhmət çəkib təcrübələrini, düşüncələrini bölüşdükləri kitablar yazırlar. Belə kitablar nəinki beyindəki bir çox suallara cavab verir, eyni zamanda insanı düşündürüb, bəlkə də cavab tapmaqdan daha vacib şeyə, müxtəlif sualların yaranmasına səbəb olur. İnsan bilərəkdən, ya bilməyərəkdən daim uşaq kimi kimlərisə, nələrisə yamsılamağa meyillidir. Böyüdükcə təqlid obyektləri o qədər çoxalıb bir-birinə qarışır ki, kimlərin ya da nələrin təsiri altına düşdüyümüzün fərqinə varmırıq. Tədricən içimizdə yeni, fərqli bir mən əmələ gəlib kimliyimizi formalaşdırır. Düşüncələrimizə, danışıqlarımıza, hərəkətlərimizə yön verir. Bu səbəbdən də təsiri altında olduğumuz şeylərə diqqət yetirib, həmin o zehni qidanın keyfiyyətini artırmaq çox önəmlidir. Əlçatmaz insanlarla, Budda, Konfutsi, Sokrat, Dekart, Hegel, Schopenhauer, Dostoyevski, Borges, Eko kimi mütəfəkkirlərlə daim ünsiyyət qurmaq, onların fikirləri ilə tanış olub, belə demək mümkünsə, ustad dərsləri, master klaslar keçmək möhtəşəm bir təcrübə deyilmi? Belə bir söz var. Kitab zamanın dalğaları üzərində səyahət edib, öz qiymətli yükünü ehtiyatla nəsillərdən nəsilə yetirən fikir gəmisidir. Başqa sözlə, kitab boş vaxtı öldürmək yox, ölmüş zamanı diriltmək üçündür. Bugün beynə səpilən fikir toxumları sabah cücərib gələcəyimizi yaradar. Kitaba marağın az olmasında diqqətimizi yayındırıb vaxtımızı əlimizdən alan, fikrimizin uçub getməsinə yol açan bir çox faktorlar var. Bizi ekranlara yapışdıran video oyunlar, çalçağırlı, hayküylü şov verilişlər, internetdəki informasiya girdabı, cəlbedici, hipnotik, vampir kimi enerjimizi soran sosial şəbəkələr, gözlərimizin önündə bir göz qırpımındaca axıb gedən, mənbəyi bilinməyən bu tükənməz məlumat seli sadəcə bilgi zərrəcikləri, uzaqbaşı damcılarıdır. Həmin damcıların isə nə vaxtsa birləşib böyük bir dalğaya, dolayısıyla biliyə çevriləcəyini gözləmək heç də məntiqli, real deyil. Bəzi adamlar kitabın ona heç nə vermədiyini, oxumağa ehtiyacının olmadığını düşünür. Müasir üsullarla gün ərzində 3-5 dəqiqə xəbərlərə qulaq asıb, 5-10 ortabab status oxumaqla qarşısına çıxan 5-10 dəqiqəlik 3-5 videoya baxmaqla işini bitmiş sayır. Amma informasiyaya internetdən anında çatmaq imkanı bəs etmir. Bugün qırıq-qırıq, kəsik-kəsik, fraqmentlər şəklində əldə etdiyi məlumatlarla həddən artıq çox şeydən xəbərdar olan, amma son dərəcə az şey bilən insanlar yaranıb. Ara bir, dərindən nəfəs alıb özümüzə sual verək. İndiyəcən düşüncə spektrimi genişləndirməkdən, özümü zənginləşdirməkdən ötürü nə etmişəm? Hansı zəhmətlərə qatlaşmışam? Digər tərəfdən, çevrəmizdə mütaliə edənlər,
kitaba layiq olduğu dəyəri verənlər azlıq təşkil edirsə, qrup psixologiyasını təsir ilə oxumaqdan uzaq qaçmağa başlayacaq. Oxumayan çoxluq tez-tez kitab adama nə verir axı? Sualıyla oxuyan azlığı həvəsdən salıb öz tərəfinə çəkəcək. Amma bir məqamı da unutmamalıyıq. Tarix boyunca düzgün yolda olub başqalarının yoluna işıq salanlar həmişə təklənib, azlıqda qalıblar. Kitaba ayıracaq vaxtım yoxdur. Mənim savadıma nə gəlib ki? Oxumağa nə ehtiyacım var? Çoxdan bitib kitabların zamanı. İndi tamam başqa şeylər lazımdır. Kimi ifadələr bəhanədən, özünə haqq qazandırıb təskinlik verməkdən başqa bir şey deyil. Hədəfə çatmaqdan ötürü nə qədər baş sındırıb qısa yollar axtarsaq da, bəzən qısa yol sadəcə mövcud olmaya bilər. Texnologiyaların qazandırdığı vaxtı, enerjini yenə texnologiyalara xərcləməklə dünyaya yaxınlaşsaq da özümüzdən uzaqlaşırıq. Yapon əsilli Amerikan alimi, fizik, futuroloq Michio Kaku Gələcəyin fizikası kitabında vurğulayır ki, gələcəyin təhsil sistemi büsbütün internet texnologiyalarına əsaslanacaq. Əzbərçilik, tutuquşuluq tamam sıradan çıxıb tarixin tozlu səhifələrinə qarışacaq. Mühakimə yürüdüb təhlil etməyi bacaran, daha ağıllı, məsuliyyətli, bir monitor bir mən prinsipi ilə öz-özünə təhsil alan şagirdlər formalaşacaq. Gələcək robotlardan bacarıqlı, süni zəkadan ağıllı olmağımızı tələb edir. İntellektual yaradıcı keyfiyyətlərə, sərhədsiz təxəyyül imkanlarına, proqramlaşdırma dilinə, liderlik, idarə etmə kimi qabiliyyətlərə yiyələnə bilməyənlərin cəmiyyətdə yer tutmaları daha da çətinləşəcək, bəlkə də mümkünsüz olacaq. Oxumaq tək bilmək üçün yox, həm də nələri bilmədiyini bilmək üçündür. Paradoksal məqam isə, niyə kitab oxumalıyıq sualını cavabın yenə də beynimizdə yeni-yeni cığırlar, yollar açan kitablarda gizlənməsidir.